Bağda gülü reyhan ola bilməz, hər gülçək olan Yusif-i Kənan ola bilməz. Yusif-i təharət yetirib ovcu cəlalə, xar etməsə kim nəfsini sultan ola bilməz. Qurtdan sürüyə bəllidir çoban olunmaz, buğda tayına muş nigəhvan ola bilməz. Əsli nəsəbin olmasa bicad əyarin, məfrəxdən axı gövhəri qəltan ola bilməz. Hər kəs ki nicabətdə zəif olsa yəqindi, gər kaxı ola sahibi mehman ola bilməz. Cuğda elə viranə təbiətdir də, xufvaşə qaranlıq, zağ ilə zəğən bülbülü xoşxan ola bilməz. Allah ucadan alçağa sən salma nəcibi, qəddi bükülər qaməti mizan ola bilməz. Arsız adamı çəkmə yuxarı yolu assın, tuğyan eləyər pərhizi üsyan ola bilməz. Gördü sonradan pul giyibdir güdə məntu, ötsə çadıra ər dedi ceyran ola bilməz. Qaş kifriqi yağlandı xiyabana çıxanda, yağlanmasa ahuyu xiyaban ola bilməz. Zər ərzişini məhrəqə döndərdi eşikdə, bəs bundan olan malı ki iman ola bilməz. Qali bir sədəfdə yetişər loğlu Ömərcan, bibətni sədəf dürrü bədəxşan ola bilməz. Qarpızda qabıq olmasa ki maya çıxatmaz, arvatda hicab olmasa irfan ola bilməz. Hər şəhri fəsada yetirib fitrəti pəsdi, bəs hər şəhri fəsada yetirib fitrəti pəsdi, ariflərə gör zindəgi zindan ola bilməz. Qeyrət damarından qanı xuş getdi bu işlər, qan qaynamasa rişəyi vicdan ola bilməz. Bicandı bəşər versə əgər qeyrətin əldən, yel əsməsə çöllərdəki tufan ola bilməz. Zəfər də sözüm puxt eləyib xamı çıxıbdı, dərk eyləsə kim qafili bürhan ola bilməz. Sağ olun.